الله أعبد مخلصا له ديني. Aleykum selam, rahmetullah, berekatuhu. Kardeş sual verir ki, bir hədis gəlib ki, onlara Peyğəmbər sallallahu əleyhi və səlləm saç daramağı, hər gün saç daramağı qadağan elədi. Və deyir ki, məsələn, əgər mən məsəl üçün saçımı daram, sabah saçım dağıldı, məsələn, onda mən nəyə edəcəm? Yəni, daramayım saçımı bu hədisə görə. Ümumiyyətlə, bir şeyi nəzərə çatdırım. Ümumiyyətlə, yəni bu hədislərdəki o qadağalar və s. və ilaxır bu məsələləri necə götürmək barəsində bilmək lazımdır ki, alimlərin müxtəlif yəni mövqələri vardır və bu özü məsələ, özü burada bir ixtilaflı bir məsələdir. Məsəl üçün, yəni ədəblərlə olan şeylər, ibadətlərlə olan şeylərdə əsl, yəni vacib. Biz hansı ki, İbn-i Seymi Rahimullah bu cür yəni öyrədir, biz bununla da gedirik və İbn-i Seymiyyənin də yolu budur. İbadətlərdə olan şeylərdə əsl, yəni vacib əmr olarsa, qadaq olarsa, vaciblik və yəni haramlıqdır. O digərlərində isə və yəni təbii ki, onu məkruha, müstəhəbbə və məkruha salan şey digər bir dəlildir. Yəni digər bir dəlil gəlməlidir. Ədəblərdə olan bir şey isə bir məsələ, məsəl üçün əmrin əsli müstəhəbb, qadağan əsli məkruh olan bir şeydir. Yəni hansı ki, bu daramaqla bağlı və s. məsələlərdir. Biz yəni bununla götürürük, amma yəni o birisi hansı ki mütləq olaraq onu vacib və haram görənlərə də etirazımız yoxdur. Və məhz elə misal üçün onların baxışından biz bu suala cavab verməyə çalışacağıq. Deməli, Peyğəmbər sallallahu əleyhi və səlləmdən saçla bağlı və s. məsələsi belə hədislər var, yəni hədisin ləfsi belə olmalıdır. Mən kəndə şəran fəl yukrimhu, kimin saçı varsa, yəni güclü, çox saçı varsa, qoy ona şey eləsin, yəni xidmət eləsin. Həmçinin başqa bir hədisdə gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, nəhə, hədisin ləfsi təqribən belə olmalıdır, kəmə qal, nəhə Rasulullah səmən təracül illə qibbən. Peyğəmbər sallallahu əleyhi və səlləm ancaq, yəni gündəlik olmaq şərti ilə, hər gün olmamaq şərti ilə, hər gün, belə deyək də, saça xidmət etməyə, bu orada daramaq deyil, hədisdə saça xidmət etməkdir, xidmət etməyi qadağan elədi. Yəni, illə qibbən, yəni hər gün olmur da, bir gündən biri eləyə bilərsən, iki gündən biri eləyə bilərsən. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm bir hədisdə, digər bir hədisdə bir nəfər yəni gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm yanına, məclisinə və saçı başı dağınıq olur. Peyğəmbər sallallahu əleyhi və səlləm onun çıxarılmasını əmr eləyir ki, getsin saçını başını düzəltsin və sonra deyir ki, birinizin belə olması yaxşıdır, yoxsa şeytan kimi belə dağılıq vəziyyətdə gəlməsi. Və həmçinin başqa bir hədisdə, indi mən bu hədisləri sayıram ki, ondan sonra məsələyə, suala cavab verim. Əbu Qatədə olan hədisdə, Əbu Qatədə deyir ki, onun çoxlu saçı var idi və Peyğəmbər sallallahu əleyhi və səlləm onun saçına, Nesayidə gəlir bu hədis, amma İbn Teymiyyə rahimehullah gətirir, ona saçına hər gün baxmağı, hər gün baxmağı, xidmət göstərməyi, yəni daramaq da ondan biridir, əmr elədi. Və bunları cəm etdikdə nə başa düşürük? Başa düşürük ki, bəli, Peyğəmbər sallallahu əleyhi və səlləm saça xidmət eləməyi əmr edibdir. Lakin hər gün eləməyi, xidmət eləməyi, təracül sözü orada, yəni şey deməkdir, daramaq demək deyil. O, yəni yağlamaq, daramaq, yəni hətta bədənə, yəni bədəni yağlamaq, ətir vurmaq və s. budur. Peyğəmbər sallallahu əleyhi və səlləm bunu qadağan elədi. Yəni, niyə bir hədisdə deyir ki, xidmət eləsin, ikinci hədisdə deyir ki, hər gün eləməyi, yəni hər gün eləməyi qadağan elədi. Yəni, həddi aşmaması üçün, yəni bir insanın artıq saçına hər gün vaxt ayırması, yəni artıq biraz bir növ elə bil, onu deydənə eləməsi, onu özünə adət eləməsi, belə də bizdə də heç adətdə bəyənilməyən bir şeydir də, yəni kişinin bütün günü gözündən qaşından oynaması, saqqalını o belə darasın, saçını belə darasın, bütün günü güzgün qabağında dursun, bu cür şey bəyənilməyən bir şeydir. Yəni sual
ki mənim saçım dağılıbsa bir məclisə gedirəm, saçımı daraya bilmərəm. Yox, o barədə deyil. Yəni dediyimiz kimi bizim yəni fikdə götürdüyümüz bu məsələdə mənhecə görə bu hədis, yəni biz bunu yəni müstəhəb, yəni müstəhəb və məkruh mənalarında başa düşürük. Yəni adətlərdəndir. Lakin belə deyək də, hətta vacib olsa belə bu hədis yəni o məsələyə aid deyil. Çünki sən o məsələdə əksinə Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsini yerinə yetirirsən və saçını neynirsən, saqqalını dağınıq vəziyyətdən çıxardırsan, gedirsən. Və burada yəni o hər gün məsələsi yəni nə mənadadır? Yəni o məsələdə həddi aşmasın mənasındadır. Yəni necə ki İbn Teymiyyə rahimehullah buna bu cür cavab veribdir. Və həmçinin yəni İbn Teymiyyə rahimehullahın cavabı çox gözəldir bu barədə. Orada deyir ki, yəni bu gətirilən bu illa qibbən məsələsi, yəni adətən insanın saçını məsəl üçün yuması, saçını yağlaması, saçını daraması və s. də, yəni qeydinə qalması da belə deyək də hər gün ehtiyac yoxdur. Normal insanların əksəriyyətinin ehtiyac yoxdur. Lakin deyir ki, əgər Abu Qatədən hədisinə baxarıqsa, Abu Qatadan hədisində onun saçı çox olduğuna görə Peyğəmbər sallallahu əleyhi və səlləm ona icazə verdi. Çünki nəyə görə? Çünki onun üçün artıq orta insan deyil də, bu artıq yəni bunda çoxdur. Bunda həddindən artıq sıxdı. Eləməsə artıq o bayaqki o saçı baxışı dağınıq olan insanın halına oxşayacaq. Və onun üçün gördünüz nə elədi Peyğəmbər sallallahu əleyhi və səlləm icazə verdi. İcazə verdi ki, düzəltsin. Yəni insanın gözəl formada olması, gözəl məclisə gözəl getməsi, özünə baxımlı getməsi bu sünnədir. İnsanın saçınla, başınla yağlanması, bəzənməsi, düzənməsi, yəni bir növ bunu özünə adət eləməsi, vaxtını burada zay eləməsi və bunu hər gün etməsi isə bu nədir? Bu sünnəyə müxalifdir. Sünnəyə müxalifdir, məkruhdur bizə görə, yəni haram da ola bilər. Məsələ bunda deyil. Yəni hədisin xülasəsi, hədislərin xülasəsi odur ki, bəli, saça başa xidmət eləmək, yəni onu gözəl formaya salmaq, yəni ikram eləmək saça belə deyək də, yəni ərəbində təbirilə desək, bu sünnədəndir. Peyğəmbər sallallahu əleyhi və səlləm müstəhəbdir, vacib deyil, müstəhəbdir. Çünki biz deyirik, axı əmri də biz burada müstəhəb kimi qəbul edirik. İkincisi, insanın saçı başı dağınıq olması və yəni pis vəziyyətdə məclisə girməsi, bu yəni belə deyək də, bunun özü də yəni məkruh, hətta haram ola bilər. Çünki artıq Peyğəmbər sallallahu əleyhi və səlləm orada daha şiddətli bir, yəni şeytana bənzətmək kimi bir ifadə istifadə edibdir. Və bu da daha şiddətlidir. Və üçüncüsü, daha çox saçı olanlar, yəni çox od saçı olan, bir gün onu məsələn daramasa, yağlamasa, o pis vəziyyətə düşənlər üçün biz nə edirik? Deyirik ki, bu o həmin hədisə görə bunlar ya istisnadır, ya da o digər hədisin hər gün etməmək məsələsi nədir? Orada yəni əksəriyyət əqləbiyyəyə görədir. Yəni əqləbiyyəyə görədir nə deməkdir? Yəni çox insanlar üçün 2 gündən bir, yəni saçın saqqalın qeydinə durmaq, yəni kifayət edir. Arada da əlinlə belə düzəltsə eləsə ona kifayət edir. Məsələn, yəni, dəlləyə getmək, uzaq yəni məsələn daramaq, yağlamaq və s. şampunla yumaq, məsələn 2 gün bəs edir də, 2 gün buna 2 gün normalda bəs edir və ümumiyyətlə usul qaydalarından biri odur ki, məşhur usul qaydalarından biri odur ki, əqləbiyyə üçün gələn məsələlər, əqləbiyyə üçün, yəni çox halda gələn məsələlər onların məfhum müxalifəsi olmur, yəni əks mənası olmur. Aydındır, yəni o əqləbiyyə, məsəl üçün Allah Subhanahu taala Quranda deyir ki, yəni ribanı artıraraq yeməyin. Yəni, o demək deyil ki, bunun əks mənası yox, az-az yemək olar. Yox, burada nədən söhbət? Yəni, əqləbi odur ki, riba artıraraq yeyir. Yəni, və vaqidə olan şeydir. Vaqidə olan şey, əqləbiyyədə olan şeylərin məfhum müxalifəsi yoxdur. Və ona görə də, misal üçün, o İbn Teymi və s. yəni, hansı ki, onlar həm hədis elmində güclüdür, həm usulda güclüdürlər. Onlar hədisləri bu baxımdan, bu cür başa düşürlər. Mən İbn Teymiyyənin o hardan gəlməsini izah eləməyə çalışıram ki, yəni, orada yəni, əqləbiyyə halının, yəni, şeyini deyir İbn Teymiyyə rahimehullah əqləbi halını, yəni əks hallarda yəni insanlara hər gün baxmağa ehtiyac yoxdur. Lakin istisna olarsa onda yəni necə ki Abu Qatadan hədisində var, istər usul qaydasından olsun, istərsə də ümumdan istisna etmək qaydasından olsa, yəni orada heç bir problem yoxdur. Yəni saçı, saqqalı gür olan
hər gün də eləyə bilər ki, pis günə düşməsin, o saçı başı dağınıq məclislərə getməsin. Xülasə odur ki, o hədis, yəni saçı başı, yəni yağlamaqdan söhbət gedir orada. Yağlamaq, çimmək, bəzənmək, düzənmək burada, yəni ifrata varmaqdan söhbət gedir. Yəni ifrata varmaq yoxdursa qardaş, yəni məsəl üçün gedirsən məclisə gedirsən və saçın dağılıbdır, dünən yumusan ya da dünən daramısan, bu gün də darıyırsan, burada heç bir problem yoxdur. Allah ələm hədislər də belə başa düşmək lazımdır. Hər bir insan elə bir hədisi oxuyur, onu gəlib cəmaata olduğu kimi çatdırsa, yəni biz valla, yəni biz onda çox böyük fitnələrə düşər. Elə bizim də evimizi yıxan məsələlərdən biri oldu. Yerindən duran oturdu, namaz qılmayan belə hədis oxudu, gəldi, onu təkfirlədi. O birisi başqa bir hədis oxudu ki, mən filan məsələdə cahilliyi üzr görməyən hədis oxumuşam və s. Və axı hələ gəldi, hökm verdi. Yox, qardaş, biz ümmətin alimlərinin fəhminlə, sələfin fəhminlə və bütün məsələləri cəm elədikdən sonra fəqihlərin yolundan bu məsələləri başa düşməyə çalışmalıyıq. Məsələyə də məhz ona görə də geniş izah verdim, çünki belə şeylər çox-çox eşidirik və doğrudan da narahatçılıq yaradır bizdə. Allah eşidib faydalanlardan eləsin. Sübhanəkallahumma bihamdika.